Pakistanda iyun ayının ortalarından bəri davam edən daşqınlar nəticəsində ən azı 820 nəfər ölüb, 1315-dən çox insan xəsarət alıb. Təbii fəlakət zamanı 2800 kilometrə yaxın yol sıradan çıxıb, 72 mindən çox ev və 129 körpü dağılıb, 504 min başdan çox mal-qara tələf olub. Hazırda səlahiyyətlilər zərər çəkmiş ərazilərdə xilas etmə işləri aparır. Son 3 ayda Pakistanda devam eden muson yağışları bütün ülkede büyük taşkınlara ve torpaq sürüşmelerine sebep olup, Pakistan hükümeti taşkınla alakadar ülkede fevqalada vəziyyət elan edib ve təcili humanitar yardım için BMT ve diğer beynəlxalq təşkilatlara müraciət edib.